Azərbaycanda heyvanlara rəhimsiz davrananlara qarşı qaydalar sərtləşdirilir. Hazır ki, qanunvericilikdə bununla bağlı cərimələrin məbləği 500 manatdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Hüquq və İnsan Resursları Şöbəsinin müdiri Aynurə Kərimova deyir ki, ilkin olaraq cərimələrin artırılması nəzərdə tutulur. İlkin olaraq biz heyvanlarla rəhimsiz davranışın anlayışı, onun hansı hərəkət və hərəkətsizlik etiba etməsi ilə bağlı layihələr, o cümlədən heyvanlarla rəhimsiz rəftar, heyvanları şikəst etmə, heyvanları tələf etməyə mütənasib cərimə sanksiyalarının sərtləşməsi ilə bağlı layihələr hazırlanmışdır və təsdiq üçün aidiyyəti quruma təqdim edilmişdir. Bu proseslərin davamı olaraq tərəfimizdən heyvanlarla məsuliyyətli davranış haqqında qanun layihəsi hazırlanmışdır və layihə artıq bu istiqamətdə daha geniş spektrli münasibətləri tənzimləyir. Sivil dövlətlərdə heyvanlarla rəhimsiz davranılmasına görə ən sərt qaydalar mövcuddur. Böyük məbləğdə cərimə, hətta azadlıqdan məhrum etmə kimi cəzalar da tətbiq olunur. Qanun layihəsində heyvanlarla davranışa dair ümumi tələblər, dövlətin bu istiqamətdəki siyasəti, dövlət nəzarəti, ictimai nəzarətin formalaşması mexanizmi baxımından ictimai müfəttişlik institutunun yaradılması, heyvanlarla bağlı sığınacaqların formalaşdırılması, heyvanların mədəni kütləvi tədbirlərdə, elmi təcrübələrdə, bioloji testləşdirmədə istifadəsi və s. bu kimi münasibətlər tənzimlənir. Azərbaycanda sözü gedən qanunun qəbul edilməsindən sonra heyvanlarla rəhimsiz davranış hallarının azalacağı ehtimal olunur. Qeyd edək ki, qanun layihəsinin hazırlanması ilə bağlı ictimai dinləmələr keçirilir.